Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Biz bu gün sizə təcrəbəçi bölməsini izləyəcəyik. Diqqətli olaq. Suallardan bir nüanslar tanış olacaq. Yəni ona görə də sizə lazım olan sualları, hansı bölmələri bilməsəniz, həmin bölmələri təcrübəçi izləyin. Mütləq bir şəkildə lazım olan sualları gec götürməyiniz önəmlidir. Başla. Sualımız belədir. Dörd rəqəmli ədədin rəqəmlər hasilə 105-ə bərabərdir. 105-ə. Bunun rəqəmlərinin ibarət olan ən maksimal olandır. Onun 4-cü rəqəmini tap. Belə suallar necə edirdik? Sadə vuruqlara ayırırdıq. 105-i sadə vuruqlara ayırırıq. Bölürük, 2-yə bölünmür deyə 3-ə bölürəm. Düşür necə? 35. 35 3-ə bölünmür deyə 5-ə bölürəm. Düşür 7. 7-ni 7-yə 1. Vsü. Bizə deyir ki, bu ədədlərdən maksimumun düzədir. Maksimumlarını böyükdən kiçiyə düzədlər. 7 5 3 1. Yəni 7531. Bizə deyir ki, bunların içərisində 4-cü rəqəm hansıdır? 4-cü yerdə duran 1-dir. Yəni cavabımız B variantı. Növbəti sualımız. Növbəti sualımız səsləndirilir. 2-ci sualımız. 2-ci sualda bizə nə deyir? Deyir ki, dairələr vermişdir. Bu tip suallara biraz diqqətlə baxsaq, ziqzak gedirik. 480, 480 / 2 = 240. / 3 = 80 pəröptördə 20 bölcək 5-ə 4. A səf, D səf, E səf. Yuxarı bəsləncə gedir. Yuxarıdan gəlir ziqzak. 3 * 2 = 6, üzərinə 1-ni 7. 7 * 2 = 14, üzərinə 1-ni 15. 15 * 2 = 31, üzərinə 1-ni 30 31. 31 * 2 = 62, üzərinə 1-ni 63. Cavabımız C variantı. Növbəti sual 3-cü sualımız. Operator bölməsini kalim bölməsinə aid edir bu hesab əməllərini, yəni. Fikir versək, burada bir açar var. Hansı açarımız A-yı A-ya vurub 85-ə çatıbdı? Biz riyazət bilirik. Hansı ədədi bir-birinə vurduğumuz zaman 85 alarıq? 85-ə yaxınadır 9-dur. Deməli, A burada nəçə ola bilər? 9 ola bilər. Bu bir. İkinci, bura qətərdi. İkinci D-yı vurub 956-ya çat Ha, sadəcə 9-a vurduğumuz zaman 56-ya çatarıq. 6-nı də də oldu 6. Bitər. Deməli biz burdan tutaq D6-dır, A9-dur. Bəs B ilə C, yəni 5688 bölsəm 9-a tutacaq 948. Yəni 4 və 8-dir. Və salam. 9 * 4 * 8 * 6 o demək 1728 böl etmanı. Növbəti sualımız gəlir. 4-cü tipli sualımız. Biz bu suallara baxsaq görəcəyik ki, burada fiqurlarda silmə qaydası vardı. Yəni nə demək istəyirəm? Buranı silib, bax yoxdur. Növbədə buranı silib, yenə yoxdur. Bitər. Burada buranı silib, yoxdur. Buranı silib, o da yoxdur. Növbədə bunu bunu siləcək, bunu da siləcək. Heç bir şey qalmamalıdı, amma qalacaq deyə. Yəni fikir verin, 2 dənə xətt çəkirəm bunları sildiğimiz zaman hamısında ortak bir yer var. Hamısında ortak bir yer var. Tam da bu orta. Yani bura romp deyəcək. O da bir daha hans variantı var? E variantında var. Biter. Növbəti. 5-ci sualımız. 5-ci sualda bizə deyir ki, deyir ki, cəmi liman. Məntiq nə demir? Yəni cəmi liman. Cəmi limanında olur, qatar harda olur bəs, vağzalda olur. Yəni cəminin o danança yerinə söhbət gedir. Növbəti Hüquqşnas vəkil. Nə deyə? Yəni hüquqşnasımızın bir növdə vəkili. İdmançının bir növdə futbolçudur, juducudur falan filan. Növbəti. Gəldi növbəti. Bizə deyir ki, bizə deyir ki, burda 17 ədəddir. 17 ədəddirsə, bəs nə? Demək sol sağın bir növü sayılacaq. O zaman baxırıq suallarımıza görə A variantı nədir? Yeni köyny Pantolimdə heç əlaqəsi yoxdur. Aktyorluq sənətin bir növüdür. Bəli. Cavabımız P variantı. Növbəti sualımız gəlir. 800-ci sual. Bizə deyir ki, verilib bu qrafikə uyğunluğu müəyyən edin. Bu qrafik heç bir şey ordqant oxundan apsis oxunun yerini dəyişibdi. Belə də səbəb səbəbiniz qartı qatır, x oxundan y oxunun yerini dəyişib. O nə deməkdir yəni? Fikir verin. K-ya baxaq, K-ya. Kayımız neçədir? 4-dür. 4 harda durubdur? Sol tərəfdə durubdur. İndi bu səfər K-yı gətirib bura. Baxın, 4 bidi burdadır. Yəni nə demək istəyirəm? X-i Y-yə, Y-x çevirib. Elim neçədir? 3.5-dir. Hara gətirib bu eli? Fikir versə, fikir versə eli gətirib bu biriz olağa. Yəni nə baş verəcək qısaca? Tərsində çevirmə olacaq. Yəni baxaq, K neçədir K? Dyk tutardı, bu bu qədər. İndi K-miz nə cədi bizim? 1. Solda 1 daha. Biz elə qrafiq edəcək K sağa, bir aşağı bir gəzs. Baxıram burada K 3-dür, səhvdir. Baxıram burada K yoxdur, səhvdir. Baxıram burada K 1-dir. Okay. Baxıram burada K 3-dür, səhvdir. Baxıram burada K yoxdur. Cavab avtomat nə çıxdı? C variantı çıxdı. Gən elə bax. L 2-dir, görürsüz? Bir də ha. L 2-dir. O da düzdür. Növbəti sual. Növbəti 9. Bahadırə nə sualımız var? Burada fikir versək sayı söhbəti var bu itmanın. Bahadırə nə? 3dür, 4dür, 5dür. 5dür, 3dür, 4dür. 4dür, 5dür. Nə olacaq? 3 dənə olacaq. 3 dənə olacaq və hansı fiqur olacaq? Hamısında var axı. Üçbucaqdan olacaq. B variantı. Saylıdıraq da, yəni. Növbəti balıq üzgəç bu nə deməkdi yəni? Balıq üzgəc ist nə deməyəni? Demək istəyir ki, balıq üzgəcinə nə edə bilər? Üzə bilər. Aha. Quşda, quş nə olacaq? Bəs quşda qanadından süzə bilər. E variantı uçur yəni. Növbətə 111-ci sualımız. Belə suallara dövrüyə olur, ya çarpaz yə də dövrüyə. O nə sözdür bəs? 128-i bölüb 2-yə 64. 64-ü bölüb 2 32, 32-ni bölüb çıxın artıq ard-arda gedir. Deməli 832-ni neçəsə bölüb 208 düşübdü 4-ə. 208-ni neçəsə bölüb 52 düşüb 4-ə. Deməli 52-ni də 4-ə böləcək 13 B variant. Bu 1. Bir. 1-ci hissədə bu qədər. Növbəti gəlirik 12-ci sualımıza. Burda fiqurun ixtiyar çevrilməsidir. Yenicə biz bu fiqurun ixtiyar çevrilməsini axtaracağıq. Məsəl üçün baxaq görək hansı sualımız var? Aha, A variantı, neyinə bənzər fiquru? Diqonal ayna özü olar mı, olmaz? Bax B variantına. B variantına baxdığımız zaman bu fiqur burada durursa, deməli bunu neyinibdi? 180 dərəcə sağa burduğu zaman, 180 dərəcə sağa burduğu zaman olar. Bu fiqtur çevirmə ilə alınar fiquru tapın deyir. Mhm. Mm Deməli, onu oraya qaldırdığımızda, hə, tamam. Variantda səhv oradır ki, bu xətti bu formada qoymalı idi. Niyə? Çünki bu xətt yuxarı qalxdığı zaman, ayına özü qalxdığı zaman nə ney edir? Bu xətt bu formulaya düşür. Yəni bəs həft. Çetrics C variantına. C variantında səhv nədir bəs? Fikir versək, bizim burada, bizim burada xəttdə qalan bu hissədir. Elə bu necə ola bilər C variantı? C variantı. Yəni necə yana? Fikir verirsiniz, olduğu kimi qalmalıdır bu. Bu burada durubsa, bu burada durubsa. Bəs o bizi bizim gördüyümüz fiqur necə olacaq? Bu da gəlir bura, doğrudur. Yəni bu bura gəldi, qarşı yer dəyişdi. O zaman bu da bura yer dəyişir. O da düzdür, digəri də düzdür. Bəs səf olan nədir? Səf olan oradadır ki, burada 3 dənə ağ var. Bizdə amma 2 dənə ağ var yan-yana. Bu da bitər. Burada da 3 ağ var. Bu da gedər. Qalara eynə, ayna arasındadır yine eyni söhbətdir, bəlkə söpətdir. Fikir versək, A variantını elə fiqurun özünü, fiqurun özünü ya 180 dərəcə də çölsək, ya da ki ayın özü versək, gəlib A variantı çıxacaqdır. 13-cü sualımız. Bu tipli sualları biz işləmişik, bir daha da deyirəm, bu tipli suallarda mütləq və mütləq şəkildə qonşu üzlərdən önərmidir hər şey. Qonşulardan. Yəni ki Bu 4-ü görürük biz. 4-ün qonşuları var. Hansı qonşuları var 4-ün? 4-ün qonşuları 1 bu üçbucaqdır, bir də bu üçbucaqdır. Yəni ki, 4 bucaq düzüləcəyəm. Burda qonşlar önəmlidir. Yəni nə deməsi özü yox ha qonşusu. Fikir versək, 2 üçbucağın içindədir. 2-ni 3-ə vura nə nəticə elədi? 6. 1 4 bucağın içindədir. 1-i 4 bucaq vura nə nəticə elədi? 4. 4-ün 6-cı cəmi nə çevirir? 10-u verir. Ona görə 4-ə 10 yazıbdı. Ya da tərsinə. 2-yə baxaq. 2-yə hardan xətkəllər 2? 4-dən və 1-dən. 4 4 bucağın içindədir. 4-ü 4-ə vuran nəçə eləyir? 16. 1 də 4 bucaqcıq 1 də 4-ə vuran 4. 16 ilə 4 cəmi 20. Ona görə 2-yə 20 yazıb. Deməli biz bunu çözdük. Gedə sualımıza indib baxıram. Bu fiqur, bu fiqur. Nədir? Bilmirik necədir. Buna xətt hardan gəlir? Burdan gəlir və burdan gəlir. Bunu bilmirik. Ən qəşəng ortanı tap vaxtı. Budur bura. Bura xəttərdən gəlir. Üçdən bunla, bunla. Yaxşı şun. A b d y yazıb. 1-ə nə yazıb da? 8. 4-ü neçə vuran da 8 yarım 2-yə. Əla. On da belə çıxır ki, bu üçbucaqda 8-dir, bu üçbucaqda 8. Niyə o qərarə gəldi? Niyə o qərarə gəldi? 3-cü fikir versəz, bu da dairə 0-dır. 0 olduğuna görə nəə vursan, vur 0 eləyir. İndi burdan biz anladıq ki, bu 8 əla. Bəs bu üçbucaqlar, bu dairə neçədir? Dairə neçədir? 60 olan hansıdır? 56 olan hansıdır? Onlara diqqətli olacağıq. Bir sözlük, əla. Burda biz biri tapdıq. 1 dedikcə nədir birimiz? 8 oldu, yəni. Bu 1 oldu 8. Bu gedər. İkinci, növbəti 8-də dedik biri buradır, biri buradır. Niyə o qərarə gəldik? Çünki məqsəd ordadır ki, bu 0-dır. 0-ı nəyə vursan 0 eləyir. Bunun qonusu 1 budur, 1 budur da. Bura 0-dırsa, biri bura 0-dırsa, avtomatik deməli bizə bir dənə hardan xətcəcə burdan gələcək burda 4-ə nəyə vuran da 8 yarım 2-yə. Və salam. Tuttuqca ortada 2 olacaq. Bu səf, bu səf. Burdan bəyanənin variantdan gələcək. Məsəl 3-ü 60 yazıbdı. Bu 3-ü 60-a görək düz deyir. 2-ni, 2-ni vurub 4-ə 8. Axı ah, olmaz. Biz dedik 3-ə nə olmaz? Bura nə olmalıydı? 8 olmalıydı. Bura 3 yazmaq aziddir. Getdi. Bahat görək. Bura 4 verib. 4 8-dir. Problemi yoxdur. Burada 8 olmalıdı, yəni o bisi nə ola bilər? 5 ola bilər. Yəni cavabımız D variantı olur. 14. 14-cü sualımız. Qəmr xanımın uşaqları nə edirlər? Bilmir, hər biri müəyyən yeməklər bəyənir. Cəmmal və Samir sirk və paxlava xoşlurlar. Nə xoşlurlar? Sir və paxlava. Şəhrlə və Rana balıq, pəfamdur xoşlurlar. Aha. Ancaq Kəmalə ilə Şəlalə kartof və səgə xoşlurlər. Hansı yəməyin adı? Deyir kartof, səg və paxlava xoşlayan kimdir? S səg xoşlayan. Elə burada görəm ki, səgə xoşlayan Nağdır, səgə xoşlayan. Kəmalə Samirdir. Şə Kəmalə. Aha, budur Kəmalə. Kəmalə. Nəsə xoşlur bu Kəmaləmiz? Fikir versə, səg xoşlur Kəmaləmiz nə sirbizdə sıyq və paxla. Paxlamızı harda qeyd etmişdik? Paxla vermir baxı. Şəhər paxla. Paxla xoşdur və nə xoşdur əlavə sıyq. Deməli bu tələbəmiz kimdir? Şəhri Kəmal. 15-ci sualımız. 15-ci sualımız nədir bəs? Bizə deyir ki, bu ağac sualdır. Çürək nəyinibdi? İçini görürsüz. İkinin üzəni bir-birə neçə edir? 3. kvadrat 9. 9-un bir-birə neçədir? 10. kvadrat 100. Yüz. 100-ün bir-birə neçədir? 101 kvadrat 1201. 10, Y-də tərsini. 25-dən kök al 5, çıx 1-i 4. 4-dən kök al 2, çıx 1-i 1. 1-dən kök al 1, çıx 1-i 0. Burada da cavabımız D variant. Növbəti sual, 16-cı sualımız. Burada da bizə nə verilibdi? Bizə verilibdi ki, çatışmazlıq sistemini tapın. Bu tipli suallarda hər zaman bitişdirməyimiz bizə kifayətdir. Yəni bu formada qalxıb bu formada bir fiqur. Axtarsaq görək həmin fiqur hansıdır? Həmin fiqur hansıdır? Yəni həmin fiqurada baxdığımız zaman fikir versək bu fiqurdu ki, tərsinə çevilib. Niyə? Bundan uzun sivri ucları var, bu geniş enlidir, bu balacadır, burada da eni düzbucaqlıb. Növbəttə 17-ci sual. Bu sualı artıq, bu sualı artıq dəfələrlə işləmişik, mütləq bir şirdə yazılması bir sualdır. Bura sentnələr yazılıbdır, bura kiloqram yazılıbdır və sual qoyur: Hansı ən çox alma və armud yığıma nə vaxtdır? Fikir versə sentnələrə güc verəciz. Niyə? 60 sent 6 min deməkdir. 5 min demək, 4 min demək. Ən çox hansı ildədir? 2006-cı ildədir. A variantı. 18 qatlanmış sənəsdir. Qatlanmış sizədirsə, fikir versək qatlanmış sizə tam da buradır. Yəni ikidədir. Bunu açdığım zaman bura düşərmi? Düşər. Yəni bir də hardadır? Birdədir. 1k 2k 1k 2k əla 5k yoxdur 5k yoxdur 5k yoxdur və bu bir də simmetriya olaraq bura bura düşər simmetriya. Yəni bir də buranı götürəcək 6n. Cavabımız A variantı. 19-cu sualımız. Burada nə var? Bəs 324-dən 432-ə çapdır. Deməli inversi yer dəyişmə vardı. Fikir versək 4-ü atıb qava və salam olub 432. Demə tutduq ki, biz burada 121-i 3-ə atsak qabağa nə olacaq? 321. Bəs burada nə baş verir? Sübut eləyək. 1-nə 4-ü toplayıb 5, 5-də yazıb yanına. Yəni 1-nə 8 toplayıb 9, 2-nin əz yanına. Yəni 3-nə 2-ni toplayıb 5, yanada 1 yazıb oldu 51. C variantdır. 20-ci sualımız. Qatlama sualıdır. Qatlayanda nə baş verir? Qatladığımız zaman görək. Biz ümumiyyətlə fikir versək bu çağzın, çağzın sağ küncünə durubdur. Yəni bu variant səhvdir. Niyə səhvdir? Çünki bizim bulla hərfinə görə. Bu variant səhvdir, bu variant səhvdir. Cavab ya Bdir ya da Cdir. Və fikir versək biz simmetriya elədiyimiz zaman, bunun bu növətə simmetriyə açdığımız zaman avtomatik cavabımız C variantıdır. 21-ci sualımız. Avtomatik istisna üzrə Konsentin keçidi müsahibədə mühəndislərin A, B, C-də hər biri 2 layihə təqdim etdi. Mikroavtobus və avtomobil layihəsi. Bu sualı xatırlamayan tələbələrimiz olsa, bilisiz baxan sualdı. Fatimə, nəbili məxə, Məryəm, Samirə, Nərgiz sualı var idi, papaq söhbət. Eynən o sualdı. Tam da özüdür. Burdan bir dənə gate yarda və bahaya görə nəyimiz vardı. Bizə deyir ki, A B C D A P Z D bu 1 Bunların mikroavtobus mikroavtobus söhbətləri vardı. Mhm, layihələri. Başdır. Bizə deyir ki, bizə deyir ki, Nəcisdə onlardan hər birinə markalanan biri avtobuslaydı, digərinisə avtomobilə düşdü. Ayə o mühəndisin təqdim etdiyi avmikroautobusu düşdü ki? Ayə o adam mikroautobusu düşdü ki? Aha, görə bu başqa rəngliinki rahat olsun. Ayə o adam mikroautobusu düşdü ki? Həmin mən avtomobil liyası B təhsil oldu. Deməli bunlar eyni adamlardır. Buna düşən, buna düşən iki adam da eyni adamdır. Bu zaman B-nin mikroavtobus liyası, mikroavtobus kim B-nin mikroavtobusunu öyrənilibsə, götürübsə, həm də A-nın avtomobil liyasını götürmüşdür. A-nın nəyi götürmüşdür? Avtomobil liyası. Bu da qalsın. Bunu hələ bilmirik. Növbəti növbəti deyir ki, C bu zaman B-nin mikrotoru ilə öyrənən mühəndis həm də onun avtomobil layihəsini nəzərdən keçirdi. C-yə D-nin avtomobil layihəsi düşdü. C-yə kimin avtomobili düşüb? D. Layihələr burdadır ha. C-yə D-nin layihəsi düşdü. Və salam, açar burdan başlayır deyir ki biz bu nöqtə qoyduğumuz yer var. Nöqtə qırmızı nöqtələr. Bunlar D ola bilməz. Niyə D gedib çünki elə. Bunlar A ola bilməz. Niyə eyni adamlardır. B də ola bilməz. A ola bilmədi. B ola bilmədi. D ola. Onda bu nöqtələri silib yerinə kim yaza bilərik? C-yi yaza bilərik. C getdi. C getdi. B ilə axı bir cütlükdü. Harda boş yeri var? Bax burada boş yeri var. Bu da oldu B ilə ayın. ADC bu sütunda kimə qaldı? B-yə qaldı. Zəb, gedə qaldı A ilə D. A ilə iki adam eyni adama düşməz. D yuxarı, A aşağı. Və sualda qoyub ki, D kimlərin D cümlərin mikrovodu avtolayısı tanış oldu. D tanış oldu B-nin mikrosu ilə, A-nın avtomobili ilə. A-nın avtomobili B-nin mikrovodu, B variantdır. Cavabımız B. Bu qədər. Hə, yəni, bunun açarı ordadır. Növbəti sualımız gül sərgisi söhbətidir. Eyni ilə bu da bu sualdandır. Mütləq bir şəkildə təkrar özüm edirəm bunu da. Xəbəriniz olsun, mütləq bir şəkildə bir daha deyirəm. Ciddi yanaşın çin nə demək isə sualın bir cürə tempi var. Gedişat yolu bir cürdür. Yəni başqa da yolu yoxdur. Nə? Ez? Gül sərgisində A, C, R, N adlı ö, ha pavbandı. Bunlar görüşüblər. Onlar özlərində gül və gül toxumları. Demək, burada da gül və gül toxumları. Burada gül söhbəti var, bir də nə söhbəti var, toxum söhbəti var. Aha. Bu bətti. Başla. Deyir ki, nətsədə ondan hər birinin həmkarlarının birin güllər deyə toxum düş. Aya düşən toxumlar. Deyə aya düşən toxumlar. Öz gülərin rəyə verən bağbanındır. Deməli gül kimi dəymiş, er demiş. Bəlkə söhbətin tam da özüdür. Bu iki videonu təzən izləyin, mütləq bir şeydə bayı düşəsiz. O papaq söhbətində geri bəlləyəsi bir daha bitdi. Çanta papa söhbətdir. Bu bitdi. Bu zaman erin toxumları, toxum olan yerə er yazıram. Erin toxu o bağbanın həminə baba ananın gülləridir. Bunu da buraya yaz. Bunlar bir ciddiyidir. Bu qalsın qıraqda hələc. Sonra növbəti, növbədə bizə deyir ki, A-nın güllərini N-ə, S-in gülləri düşüb. N-ə 2000 güllü düşüb e S-in. Bu qədər bitti. E S-in burdadır. Bu nöqtə qoyduqmayırlar A ola bilməz, R ola bilməz. Çünki A-rı, R-da R, r, r olmazsa A olmur, R olmur, e S olmur. Avtomatik nə olur? Bizim növbəti Bidən bir dənə yeri qalan, boş qalan kim oldu bizim o sıradə? galdı a getdi n qaldı deməli bu boşluğa silərik bu səfər bura kimin adını yazarı e n-in adını yazarıq bitər artı boş cütlüyü harda boş yer var tam da s-də var bax bu boşluğa da a-rı yazarıq bitər bu sütuna basım gül olan sütununa baxsam s getdi n getdi a getdi r yazarıq növbəti sütuna baxıram n getdi r getdi a ilə s qalır Eyin adam ikisini götürməz axı. C yuxarı, A da aşağı və bitər. Sual: so, Kimin gül və toxumu S-ə düşüb? S-ə düşübdü A-nın gülü, S-ə düşübdü Aylının gülü, C-nin də toxumu. Cavabımız C variantı bitər. Növbəti 23 Doğrayanma ləqəmlə, dədəli rəqəmlər hasil 945-ə bərabərdir. Bu ədəd həmin rəqəmlə burada ən minimal, aha, burada da ən minimal. Bu sualların o gözəlliyi ordadır ki, hamısı bir-birinə əlaqəlidir. Qəşəng sərgəli birinin ikisini öyrənsən rahat hallelə bilərsən. 945-i sadə vuruqlara ayırıram. Nə ayrılır sadə vuruqlara? 945 sadə vuruqlar arasında 900-də 4-ün 13, 18, 3-ə bölünür. Nə düşür? 315. 3-ə bölünür. Nə düşür? 105. 3-sə bölünür, nə düşür? 35. 5-ə bölünür 7, 7-yə bölünür 1. Və salam. Bizə deyir ki, 4 rəqəmli ədəd rəqəmlərin hasili 945-ə bərabərdir. Bu ədəd minimal olanıdır. Onun birinci rəqəmi təyin edilə. Meyl ilə. Biz bu tipli suallarda ən balaca olanı təyin edirik, düzdürmü? Ona görə də bacardığımız qədər ən böyüyü atacağı qabağa. Yəni, fikir verin 3 x 3-ə vurduğumuz zaman nə çıxır? 3 x 3-ə vurduğumuz zaman eləyər 9. 9-u yazdım qabağa. Çünki niyə minimum olan? Yox. Onun birinci rəqəmi təyinlər. Bədət həmin rəqəmlərdən adətən ən minimal olandır. O zaman biz beləlikdə 3 3000-dən başlasam, hə də 3 3 biz böyük yazdıq, sonra gələk ikinci fərqi nədir? 9 yazıram, 8 yazıram. 800 yazaram. 900 yazaram, 7-ni yazaram, 5 yazaram, 3 yazaram. Bu ən böyük olandı. Bəs ən kiçisi olanda nə edirəm? Tərsənə düzərəm. 3 5 7 9. Deyir, ən kiçiyi minimum rəqəm necədir? İlk rəqəmi 3-dür. Və salam, 23-cü sualımızın cavabı A variantı olaraq qeyd olunur. Növbəti sualımız gəlir. 24. Baxaq bu suala. Artcılıqdır. 9 6 8. Bu sualda işlənmiş sualdır. Sərgələcəksək yazılacaq. 3 çıxıb 3 vurub 3 üç gəlib 3-ə bölüb. Əylə budur. -3 * 3 + 3 =? Sübut 3 üç çıxıb 3-ə vurub çıxdı vur nömrəni toplama. Üzərin 3 şagirdi neçə edəcək? 15. Y variant. 25-ci sualımız. Sinifdə şagirdlərin sayı 26-dan çox deyil. Onların 8-i qızdır. Şagirdlər üçü dərsə gəlməyib. Gələnlərin 4/3 oğlandır. Sinifdə neçə oğlan var? Burda fikir versək, sevtdəki şagirdlərin dərisi 26-dan çox deyil. Ondan 8-i qızdır. Şagirdlərin üçdə 2-sə gəlmib. Gələnlər dörddə üçdə oğlandır. Sevtdə neçə oğlan var? Belə suallarda, belə suallarda. Aha. Məsəl, cavablanıb deyək, baya düşəcək deyək. Düşə Məsəl üçün 26 dənədir, düzdür? 26-dan çox deyil. Yəni maksimum 26 götürsək, maksimum 26 götürsək. Məsəl, 26 tələbə götürsək, Bunun 8-i qızdı. Yerdə neçəsi qaldı? Neçəsi qaldı? 18-i qaldı. Şərgdən 3ü dərsə gəlmirsə 7-nə səs qaldı, 15. 15-in 4-lə 3-ünü tapmaq olar? Xeyr. Deməli 26 tələbə deyil. Keçirəm 25 tələbə. 25 tələbədir. 8-i dərsə gəlməyib, düzdürmü? Üz e, üzəm 8-i qızdı. 7-nin səsi qaldı, 17. -sə. 3-də dəstə yoxdur. 3-də 17-dən 3-ü neçə? 14. 14-ün 4-lə 3-ünü tapmaq olmaz. Bu da səhv. Növbəti gəlirəm nəyimizə? E, Növbət gəlirəm e, 26 olmadı, 25 olmadı, 24-dür. 24 götürürəm. 24. 24-ün 24 8-i qızdır. Necəsi qaldı yerdə? 16. 3də dərsə gəlməyibsə 13. 13-ün 4-dür, 3-ün tapmaq olmaz. Demək bu da səhvdir. Növbəti gəlirik nəyimizə? Gəlirik növbəti. 26, 23, 22 götürürəm. 22-nin 8-i dərsə gəlir qızdır qaldı 14. 14-ün 3-ü çıxsa, qalır 11. 11-in 4-də 3-ünü tapmaq olmaz. Yenə növbətdir. Növbətdə bizim nəyimiz var? 21. 21 götürsək, 21-in çıxsam 8-ini nə cədir? 13. 13. 13, 13 edir, doğrudur. 21 götürəm. Hə 21. 21 də 21. 21-dən 8-i qalır 13. 13-ümüzdən 3-ün çıxsam qalıb onun da 4-də 3-ünü tapmaq olmaz. Növbəti sonra 8-inci 20-ni götürürəm. 20-nin 8-i deyil. Niyə? 28-də 12-dən 12, 12 də 3-ü çıxanda 9-un da 4-də 3-ün tapbaq olmaz. Və neçə qalır bir dənə? 19 götürsəm. 19. 19-dan çıxsam 8-ə nə düşür? 19-dan 8-i çıxanda qalar 11. 11-dən də 3-ü çıxdıqda qalıq 8. Deməli 8-in 4-də 3-ün tapbaq olar. 8-in ən tapbaq olar 4-də 3-ü. 8-in 4-də 3-ün tapdığımız zaman 6 eləyir. 6 bu 8 da or. Nəçə eləyir bizim avtomatik burda? Deməli ümumiyyətlə bizim deyir ki, neçə dənə, neçə dənə oğlanımız var? Neçə oğlanımız var? Burda Gəlsək bizim birdən səhfliyimiz olub ki, bilisi nə səhv eləmişik biz. Biz burada gedişatda deyir 3-ü dərsə gəlməyib, biz götüb birbaşa çıxan gələnləri çıxmışıq. Yəni 26-dan götürürük 26 tələbə, 25 tələbə, 24 tələbə, 23 tələbə, 22 tələbə, tələbə, 21. Belə gedək. Ba 3-ü dərsə gəlmə. 26-nın 3-dəsi gəlməyibsə neçəsi qalırdə? 26-nın 3-dəsi gəlməsə neçəsi qalırdə? Qalır 26-nın 3-dəsi gəlməyibsə 23 23-dən 8-i çıxdığımız zaman 23, 23. Yerdə 23. 23-ün nəyi tapırıq? 4-də 3-ün tapmaq olmuşdur. Deməli 26 tələbə deyil. Növbəti keçirik nəyimizə? 25. 25-dən 3-ü çıxdıqdan 22. 22-nin 4-də 3-ün tapmaq olmuşdur. Bu da gedər. Növbəti gəlir 21-ə, 21 yox, üzr istəmirəm, 24-ə. 3-ü gəlməsə 21. 21-in də 4-də 3-ün tapmaq olmaz. Növbəti 23-dür. 23-ün 23-ün Əgər üçü gəlmirsə, yerdə nə qaldı 20. Aha, 20-nin 4-də üçünü tapaq olar. Bəli, deməli, nisə 15 dənə oğlanımız vardır. Səfdə 15 nə ola? 1-ci gediş addımda mən səhv olmuşdum, cümləni tap. Deməli, burada üçü dərsə gəlməyibsə, ümumi tələbədən üçü çıxardasan, yerdə qalanlar, gələnlər, gələnlərin 4-də üçünü tapaçasən. Ailədə 3 uşağın yaş ortası 72-dir. 70 üç uşaq. Deyir, əkslər, qardaşlar, əkiz qardaşlar, kiçik bacının yaşını çox sevir. Tamam, biri bacısına neçə. Böyük, böyük. 70 bölü 3-ə 36. 36-nı böldükcə nəyə düşdü? 18. 18-i böldükcə 9. 9-u böldükcə 3-ə 3-ə üz üstə 3. 3-ü böldükcə 1. Vəsü. Görəndə burada 3-nı 2 6-dır. 3-nı 2 6-dır. Bu da 2-dir. Deməli, əkizlərin neçəsidir? 6 yaşı var bacının isə axı cəmdəşlər bir-biri bacısından neçə yaş böyükdür? 2 yaşı var. Deməli, nə qədər böyükdür? 4 yaş böyükdür. B variantı. B variantı. Bu qədər. Növbəti sualımız gəlir. Növbəti sual mətnin məntiqi təhlili.